İzləyicilərimiz Xırdalan şəhərinin tam mərkəzində Prospekt yolunun kənarında. Onun 16 mərtəbəli yeri tikili binanın 6-cı mərtəbəsində düşmə 3 otaqlı mənzil satılır ucuz qiymətə qupçalı. Bura mənzilimizin qonaq otağı tam təmirlidir, yaşayış olmayıb mənzildə, təzə mənzildir. Qonaq otağı ilə tanış olduq. Keçək bir-bir yataq otaqları və mətbəxində çəkim göstərim. Bura digər böyük yataq otağı. Orijinal 3 otaqdan ibarətdir. Qupçalıdır qeyd etdiyim kimi. Prospekt yolunun kənarında yerləşir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində. Bura mətbəxidir. Mətbəxdən eyvana çıxışdır. Koridor hissəsini görürsünüz. Belə bir geniş koridoru var. Burada isə yerləşir digər 3-cü otaq, yataq otağı. Qiymət barədə məlumat videonun açıqlama bölməsində qeyd olunacaq. Girib orada baxa bilərsiniz. Burada samuzel yerləşir, kombi və aksesuarlar quraşdırılıb. Əlaqə saxlayın, gəlin, baxın.